Paul Kahn rəssamlar xammmanı şedəbillərə çevirmişlər. Və müasir rəssamlar çarpayı, çay fincanı və velosiped təkərləri kimi adi əşyalardan bədii vasitə kimi istifadə etməklə bu anlayışı daha da irəli aparmışlar. Marcel Duchampın 1913-cü ildə yaradılmış velosiped təkəri bu yanaşmanın nümunə göstərir və incə sənətin ənənəvi tərəflərinə meydan oxuyur. Duchampın hazır obyektləri, o cümlədən velosiped təkəri sənətkarlıq və müəlliflik anlayışlarını şübhə altına alır. İsran ənjənəri bədii yaradıcılıq anlaşışlarını yenidən qiymətləndirməyə sövq edir. Gündəlik əşyaları sənət kimi təqdim etməklə düşən bizi adi görünən şeylərdə gözəllik və məna tapmağa təşviq edir. İncə sənətin nə ola biləcəyi barədə qavrayışımızı genişləndirir. Bunlar hazır obyektlərdir. İncə sənət gözəldir. Əgər başaşağı tabire də ilişib qalmış bir alt spet təkərinə baxmaq və o gözəlliyi tapmaq istəyirsinizsə, bu mümkündür. Ancaq məncə yanlış yoldayıq. Düşən Bir çox müasir rəssamları vizual estetikaya çox diqqət yetirdiləri üçün tənqid etdi. O hesab edirdi ki, zövq təqdim edildikdə o şərtdə anlaşlara qayıdır. Və zövq sənətin əsri potensialının düşmənlə çevrilir. Düşən özü müəyyən edilmiş normaları şübhə altına alan və sənət dünyasında faktlara meydan oxuyan bir problem yaratdı. Onun hazır obyektləri, o cümlədən velosiped təkəri Sənət dünyasını sənətin nədən ibarət olduğunu müəyyən etmək üçün mübarizə aparmağa məcbur etdi. İncə sənət kimi təqdim edilən bu hazır qeyri-ənənəvi əşyalar müasir incə sənətin onindiklər boyu yolunu açdı. Meret Oppenheim 1936-cı ilinə Picasso və Marie ilə görüşdən sonra yaratdığı çay fincanı sənət əsəri ilə dünyanı şoka salaraq Duchan'ın izini davam etdirdi. Duchan kimi onun da işi ənənəvi sənət anlayışlarına meydan oxudu və tamaşaçıları qədi ifadənin sərhədlərini şüba altına almağa dəvət etdi. Rəssamların üst perspektivlərini yenidən müəyyənləşdirdiyi bir vaxtda gənc rəssamlıq tələbəsi Meret Oppenheim sənət aləmində əhəmiyyətli bir sima kimi ortaya çıxdı. Sürrealizmin banisi André Breton tərəfindən tanınan Oppenheim dövrün ictimai durğunluğunu dağıtmağa çalışan hərəkatın bir hissəsi oldu. Oppenheimin xəzlə örtülmüş çay fincanı adi qavrayışları təhrik etmək və onlara meydan oxumaq üçün nəzərdə tutulmuş inqilabı təfəkkürün məhsuluydu. Sürrealistlər bir obyektin dəyişdirilməsinin insanın onu dərk etməsinə dərindən təsir edə biləcəyi fikrinə qəbul etdilər. Əvvəlcə narahat edici və iyrənc hesab edilən, hətta kimisə hoşuna itirməsinə səbəb olan çay fincanı Breton tərəfindən mükəmməl sürrealist obyektin təcəssümü kimi qarşılandı. Oppenheim özü onun yaradılmasına təsadüf adlandırırdı və bunu pul qazanmaq üçün zərgərlik məəmlətləri hazırlamaq cəhdlərindən yaranan uğurlu bir qəza kimi təsvir etdi. Geleneksel enenevi formada olan bu çay stəkanını bədii qiyamın simvoluna çevirilərək tamaşaçılara öz qərəzli təsəvvürlərini şübhə altına almağa və sürrealizm tərəfindən dəstəklənən sensasiya çaşqınlığını qəbul etməyə dəvət etdi. Merit Oppenheim bu əsəri pikassov və Dora Maar-a göstərəndə onlar zarafatla hər şeyin xəz ilə örtülə biləcəyini qeyd edərək sənət əsərinin qeyri-ənənəvi təbiətini vurğuladılar. Oppenheimin çay fincanı ikonik sürrealist obyektə çevrildi və ənənəvi sənət anlayışlarına meydan oxudu. Bunun əksinə olaraq Robert Rauschenberg divarda nümayiş etdirilən öz yorğanı və yastığından ibarət çarpayı əsəri ilə abstrakt ekspressionizmin ciddiliyinə cavab verdi. Rəssamlıq və heykəltəraşlıq arasında sərhədləri gizlətməklə Rauschenberg ənənəvi bədii təsnifatlara meydan oxudu və sənət sayla biləcək şeylər haqqında anlayışı genişləndirdi. Yorğanlar, qəzetlər və hətta zibil kimi gündəlik əşyaları birləşdirərək gündəlik əşyaların qavrayışını dəyişdirdi. Həmçinin o, kətan üzərində boyadan kənarda sənətin imkanlarını da genişləndirdi.